Mən bu günlər biraz qəddar da yox, amma çox ciddi yanaşıram. Mən dedim də sənə yadınızda da keçən dedim, efirdə bir cür səslənəcək. Zalda bir cür səslənəcək. Ha, əladır. Efirə gedib çıxanda görürsən ki, səs o səs deyil. Flan kəs o flan kəs deyil. Baltalamaq lazım. Baltalamaq. Hala bax, az. Siz yaxşısınız. Siz yaxşısınız. Bax, elə Aygün xanım. Elariz də gözəl oğlan. Elarizi çox istəyirəm. O birisi də var, siz o yomlu oturur o düşünüz. O da yaxşı. O da qəşəkdir. Mostuq. Bilaldı, hə? Bilaldı, Bilal. Şunuz da gözəlsiniz. Yox, maşallah. Qəşək orada varsınız. Qəşək orada. Hamzında sen. Yaxşı, yaxşı oturursunuz orada. Yaxşı oturursunuz. Salam, biz Azərbaycan Kapora Federasiyası idmançılarıyıq. Ay bala, çorab nöş giyməmişsiniz soyuqluya susan. Ay bala, naski niyə giymirsiniz? Gəl, gəl, gəl. Komandanız var. Necəsiniz? Yaxşıyıq, sağ ol. Sizin komanda neçə nəfərdir? 9 nəfər. 900? Azərbaycan Kapora Federasiyası yığılması. Bravo uşaqlar, uğurlar sizin yığılmanızınız. Bu nədir, bu nədir, bax o nədir? O da ox, ox atacaqlar. Bəlim bağdım, musiqi aləti. Səndə heç nə yoxdur, sizə yox. Kapora özü bir, sadəcə bir idman olmadığı üçün, özü bir fəlsəfə, özü bir mədəniyyət olduğu üçün bugün əsasən biz sadəcə idman göstərməyəcəyik. Yəni kapoyranın öz tarixini, mədəniyyətini yansıdan, onu özünü göstərən şeylər göstərəcəyik. Salam. Necəsiz 10 nəfər qardaşımız? Yaxşıyıq, sağ olasınız. Siz kapoyerasınız? Bəli, Azərbaycan Kapoyera Federasiyasının yığma komandası. Maraqlıdır, bəs niyə, necə oldu? Burada yazılıb kapoyera, özləri də kapoyera. Buyurun, uşaqlar. Buyurun. Buyurun. Hadi, hadi! Hadi! Allah, bak! Başıma, bana! Bir nöndü boş, dur, şakal tatu, bağır. Mama, oh, o şey, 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 o şey. Aha. No mama ya, o şey, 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 o şey. Capoeiro, capoeiro, capoeiro. Ale, capoeiro, oye, capoeira.
İnşallah siz burada bu aletleri öğrenmişsiniz. Bəli, bəli. Bu idmanın yani məşğul olursanız da aletlerdə də ifa eləməyi bacarmalısın. Siz hamınız bacarırsınız. Mən yox, qalan almaya. Nə danışırsınız? Ona görə də məni rəhbər seçdilər. Hamı bacarmalıdır məndən başqa yani. Bravo, mən çox bəyəndim. Mən çox bəyəndim, çox orijinal gördüm bu çıxışı. Həm musiqi var, həm idman var. Burada isə biraz sintez var. Yəni burada sintez de var. Burada bir fəlsəfə də var. Əslində qalsa mən səhv etmirəmsə, ola bilsin yanılaram, siz mənə düzəldərsiniz. Bu Braziliyadan gəlir. Bəli, Braziliya döyüş növüdür, amma Afrika mənşəlidir. Afrika mənşəlidir. Afrikada Afrika mənşəlidir. Düşünürəm ki, bugün bizim uşaqlarımız, balacalarımız, körpələrimiz sizə baxıb içkidən, siqaretdən uzaq düşüb bu müxtəlif maraqlı mədəniyyətlərlə məşğul olsalar bizim xalqımızın daha da genişlənməsinə böyük bir səbəb. Bəli, bəli. Çox sağ olun, minnətdaram, var olun. Mənim bütün demək istədiklərimi Murad deyib, ona görə də mən sadəcə belə danışırıq da. Yəni Malik demək istədi, mən deyirəm, mən demək istədim Malik deyir. Biz belə paylaşırıq. Hərdən bir ya o mən. Məncə hə alındı. Aygün. Mən də sizə hə söyləyirəm. Sağ olun Aygün xanım. Mən də sizə hə deyirəm, amma gələn dəfə daha nəsə maraqlı görmək istədim. Bəli, daha gələn dəfə sürprizlər hazırlanmış. Mütləq, çünki gələn tur çox mürəkkəb olacaq, çox ciddi olacaq. Orada belə, yaxşı, kapoeira, yeganə bizə Azərbaycan onlardan başqa heç kim yox. Keçir, keçir, elə şey olmuyor. Yox, kapoeira mədəniyyəti çox dərindir. Mən bilirəm, mənim dostlarım da var. Kapoeira ilə məşğul olanlar maraqlıdır. Uğurlar olsun. Sağ olun. Gələn tura qədər. Təşəkkür edirik. Çox sağ olun. Uğurlar olsun. Sağ olun. Sağ olun. Təbrik edirik. Amma bir də sualım var. Məşq vaxtı, gəlin, gəlin, oxuyurduz gəlin. Oxuyurduz hep. Məşq vaxtı oxuyurduz, kim oxuyurdu onu? Paranavi. Biz niyə oxumurduz? Bəli. Prezident icazə vermədi. Xeyr, sadəcə o prezident kimdir? Bugünkü o gələcək çıxışda saxlamaq. Ha, gələcək çıxış. Sizin prezidentiniz odur, ha? Ha. Oxuyun da bir daha, oxuyun burada. Paranavi, Parana. Oxuyun da. Ya. Paraná, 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 Paraná